Hazırda həm Milli Məclisin, həm də Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin auditi aparılır. Bunu Hesablama Palatasının sədri Vüqar Gülməmmədov deyib. O bildirib ki, auditlərin nəticəsi yekunlaşmadığı üçün geniş məlumat vermək olmur. Bundan başqa cari ildə biz Bakı metropolitində büdcədən kənar fondlarda dövlət borcunun auditini həyata keçirməyə planlaşdırırıq. Cari illə təqribən əvvəlki illəki kimi 45 nəzarət tədbirinin keçirilməsini planlaşdırırıq. Büdcədən 23-cü ildə də, o cümlədən 24-cü ildə və bundan sonraki illərdə də azad olmuş ərazilərimizə sərf olunan vəsaitlərin istifadə vəziyyətinin auditi aparılması nəzərdə tutulub.